Bismillahirrahmanirrahim. Salam əziz və dəyərli Quran saatının izləyiciləri, hər birinizi Quran saatında xoş gördük. Bugün iki dəyərli qonağım var. Biri Hafizu Kullu Quran, yəni Quranı bütöv əzbər bilən bir şəxs. İkincisi isə 2024 Quran sədası yarışmasının hal-hazırda iştirakçısı. Hər ikisinə xoş gəldim deyirəm. Hacıcan, xoş gəlmişsiniz. Sağ olun, Hacı. Yusuf. Sən də xoş gəlmişsən, əzizim. Təqdim etməmişdən öncə əziz Peyğəmbərimizdən bir hədis oxuyum. Buyurur, Aleykum bil Qur'an fə innəhu şəfəun nafi' və davaun mübarak və ismatun limən təməssəkə bih və necətun limən təbi'ahu. Çox gözəl bir hədisdir. Buyurur ki, Qur'an sizə əmanətdir. Qur'anı sizə tapşırıram. Qur'andan müğayət olun. Niyə? Əslində bizim xeyrimizi istəyir əziz Peyğəmbərimiz. Fə innəhu şifəun nafiə. O sizə çox bir mənfəətli şəfa edən bir kitabdır. Və davaun mübarak. Çox bərəkətli dərmandır. Və ismətun limən təməssəkə bihi. Kim ona söykənibsə, onu qoruyar. Və nicətun limən təbi'ahu, kim ondan itaət edərsə, onu nicat verər. Bəli, çox gözəl bir hədis və çox möhtəşəm bir hədisdir. Burada şifadan məqsəd həm mənəvi, həm də maddi bir şifadan söhbət gedir. Hər ikisindən də söhbət açılıb Quran-ı Kərimdə. Həmi bizim günahlarımızın şəfasıdır, həm də xəstəliklərimizin şəfasıdır. Həm maddi xəstəliklərimiz, fiziksəl xəstəliklərimiz, həm də mənəvi xəstəliklərimizin dərmanıdır. Hər iki halda Allahın kitabı bizə dərmandır. Allah bizi bu kitabdan ayrı salmasın, əziz və dəyərli izləyicilərimiz. Bəli, qonaqlarımı sizə təqdim etmək istəyirəm. Bütün Qur'anı əzbər bilən, Həmd surəsindən tutmuş Nəs surəsinə qədər Qur'anı 12 yaşında əzbər edən Hacı Anar Ağamirzəyev. Hacıcan, xoş gəlmişsən. Salam, Hacı. Çox sağ olun dəvətlədiyinizə görə. Allah sizdən razı olsun. Təşəkkür edirəm sizə. Əlbəttə, izləyicilərimizə də həyəcan vericidir ki, bir dənə Qur'anı bütöv əzbərləyən şəxslə bir yerdə olasan, və sənin kənarında otura, əlbəttə mən özümü də xoşbəxt hiss edirəm ki, canlı Quranın yanında əyləşmişəm. Fəxr edirəm, Hacıcan. Çox sağ olun, Hacı. Allah razı olsun sizdən, dəvətləmiş. Və bəyək qeyd etdiyim kimi 2024 Quran sədası yarışması ki, hal-hazırda siz onu izləyirsiniz. Həftənin ikinci və üçüncü günləri Saat 21:00-da canlı olaraq siz bu yarışı izləyirsiniz və həmin yarışda yarışan Yusif Hüseynov. Yusufcan, sən də xoş gəlmişsən. Xoş gördük, Hacıcan. Mən də sizi, dəyərli Quran hafizimizi, o cümlədən dəyərli izləyicilərimizi salamlayıram. Aleykum salam. Dəvətinizə görə təşəkkürümü bildirirəm. Çox sağ ol, çox sağ ol. Allah sizi qorusun və Allah səsimizə bərəkət versin. İnşallah dua edirik ki, Hacıcan, dua edək əzizimiz bir yetərincə bir yer tutsun, qismət olsun inşallah. Quran yarışması özü də, siz də iştirak eləmişsiniz. Xatırlayıram, bir yerdə dünya yarışında olmuşuq, Hacıcan. Bəli, bəli. Bəli, dünya yarışına çıxmışıq. Uğurlar. İnşallah əzizimizə uğurlar diləyirik. Yusufcan, Hacı, icazənizlə birinci qiraət dinləyək. Əlbəttə, buyurun, birinci Quran. Quranla qəlbimizə aram edək, sonra inşallah keçərik hifz bölməsinə Allahın izni ilə. Yusufcan, hansı surədən oxuyacaqsınız? İnşallah, mübarək Müzzəmmil surəsindən qiraət. Müzzəmmil surəsi. Müzzəmmil surəsi haqqında əziz izləyicilərimiz, inşallah qısa bir məlumat verim, sonra inşallah keçək Yusuf əzizimizin tilavətinə. Thank you.
Müzzəmmil surəsi. Müzzəmmil surəsi Qur'an-ı Kerimin indiki düzümdə 73-cü surəsi və tərtib nuzul baxımından 3-cü sura olaraq Məkkə şəhərində Əziz Peyğəmbərimizə nazil olmuşdur. Ayə sayı 20, kəlmə sayı 282, hərf sayı isə 838-dir. Müzzəmmil surəsinin məzmununa gəldikdə isə Peyğəmbəri gecə namazına dəvət edir Allah mütəal. İkincisi, Peyğəmbəri səbrə, dözümə və ona qarşı çıxan, bilirsiniz ki, Məkkə dönəmində müşriklər ona qarşı çıxırdılar, müşriklərə qarşı daha dözümlü olmağı istəyir əziz Rəbbimiz. Üçüncüsü, məaddan bəhs edir, ahirətdən bəhs edir. Dördüncüsü, surənin əvvəlində ilk olaraq gecə namazına dəvət edir müsəlmanları. Gecə namazını əziz Allahımız müsəlmanlara çətin olmasın deyə, məşəqqət olmasın deyə fərz olaraq deyil, müstəhəb olaraq təqdim etmişdir. Və o cümlədən surənin sonlarında Allah insanları, möminləri Quran oxumağa, zəkat verməyə və o cümlədən müstəhəb əməllərə dəvət edir. Allah bizi Qurandan ayrı salmasın. Bəli, indi isə keçid edirik əziz qarımızın tilavətinə. Buyurun, birlikdə Müzzəmmil surəsini dinləyək. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم يا نصفه أو انقص منه قليلا أو زد عليه ورتل القرآن ترتيلا سنلقي عليك قولا ثقيلا يا الله يا الله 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 إن ناشئة الليل هي أشد وطأ وأقوى مقيلا إن لك في النهار سبحا طويلا واذكر اسم ربك وتبتل إليه تبتيلا رب المشرق والمغرب لا إله إلا اتخذه وكيلا الله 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 واصبر على ما يقولون واهجرهم هجرا جميلا وَذَرْنِي وَالْمُكَذِّبِينَ أُولِي النَّعْمَةِ وَمَهِّلْهُمْ
قليلا إن لدينا أنكالا وجحيما وطعاما ذا غصة وعذابا أليما يوم ترجف الأرض والجبال وكانت الجبال كثيبا مهيلا إنا أرسلنا إليكم رسولا شاهدا عليكم كما أرسلنا إلى فرعون رسولا فعصى فرعون الرسول فأخذناه أخذا وبيلا فكيف تتقون إن كفرتم يوما يجعل الولدان شيبا السماء منفطر به كان وعده مفعولا إن هذه تذكرة فمن شاء اتخذ إلى ربه سبيلا صدق الله العلي العظيم أحسنت صدق الله العلي العظيم تشكر ederim Yusufcan Allah səs və qüvvət versin gözəl bir tilavət maşallah yarışla fərqi var burada oxumağın Bəli burada biraz yarışda daha çox həyəcan olur Aha. Yarışın həyəcanı olmasa da yarış deyil ki, Hacı. Əlbəttə. Bəli, təşəkkür edirik. Gözəl bir qiraət. Bəlkə Hacıcan oxuduğu yerin qısa bir məlumat versin bizə. Əlbəttə. Mən həmişə əzizlərimizdən istəyirəm ki, oxuduğu yerdən məlumatları olsun ki, nə oxuyurlar, hansı surədən, hansı mövzudan oxuyurlar. Yusufcan, nədən bəhs olunurdu Müzzəmmil surəsində? Mübarək Müzzəmmil surəsinin əvvəlinci ayələrində Allah Taala Peyğəmbər sallallahu gecə ibadəti haqqında əmr buyurur, gecə namazı haqqında əmr buyurur. Daha sonra müşriklərin əməllərinə qarşı səbirli olmağa tövsiyə edir və gecə namazı ilə bərabər, gecə ibadəti ilə bərabər Quran oxumağı da Peyğəmbər sallallahu əmr edir və tərtil ilə Quran oxu. Buyruğu verilir. Tərtil sözünün mənası, lüğəvi mənası, nizamlı etmək mənasını ifadə edir. Tərtil ilə. Bəli, tərtil ilə. Bir-birinin arxası icad. Bəli, deməkdir mənası. Tərtil ilə Quran oxumaq dedikdə isə aramla, yavaş-yavaş mənalarını başa düşə-düşə oxumaq nəzərdə tutulur. Təbii ki, tərtil sözünün ən gözəl mənasını Həzrət Əl-Əleyhissalam vermişdi. Ona ünvanlanan bu sualın cavabı olaraq, Həzrət Əl-Əleyhissalam qeyd edir ki, tərtil
hərflərin huwa ada'ul huruf və hifzul vuquf. Bəli. Hərfləri düzgün məxrəzindən məxrəzinə riayət etmək və vəqf qaydalarına düzgün şəkildə riayət etməkdən ibarətdir. Və qeyd olunur ki, Quran-ı Kərimin nazil olma tərzi də, nazil olma üslubu da ilə tərtil üslubundadır. Peyğəmbər Salavatullahdan da hədis vardır ki, Allah Taala Quranı nazil olunduğu kimi oxunmasını sevər. Və tərtillə oxunuş dedikdə ümumi anlamda Quranın aramlıqla, təcvid qaydalarına riayət etməklə oxunması nəzərdə tutulur. Yəni, təhqiqlə oxunmaq dedikdə tərtildən başqa bir şey nəzərdə tutulmur. Təhqiq elə özü də elə tərtilin bir növü, elə tərtilin bir növü hesab olunur. Hacıcan, Quranda hansı ayədə səhv Peyğəmbərimizə deyir ki, tələsmə Quran oxuyanda aram? Quranda, deməli, Qiyamət surəsində bu barədə var. 16-cı ayəsində Lə tuhərrik bihi, Lə tuhərrik bihi lisənəkə li tə'cələ bih. Peyğəmbərimizə Allah buyurur, yəni Quranı tələsmədən, aram, aram şəkildə oxu buyurur. Bəli, Yusufcan, davam eləyin. Tərtil oxunuşunu sürət baxımından özünün üç növü var. Üç tərzdə oxumaq mümkündür. Birinci növü təhqiq üslubudur, təhqiq metodudur. Hansı ki, indi onu oxuduz. Bəli, bu tərzdə oxuduq. Təhqiq dedikdə, yəni son dərəcədə yavaş, son dərəcədə aram oxumaq nəzərdə tutulur. Araşdıraraq oxumaq. Bəli, mənalarına diqqət etməklə bunun bir çox üstünlükləri var bu baxımdan ki, ən gözəl təcvid qaydalarına riayət etmək, hərflərin məxrəcinə ən yaxşı şəkildə riayət etmək məhz təhqiq üslubu ilə mümkündür. Digər üslub tədvir üslubudur, tədvir metodudur, hansı ki, Quran oxuyanların dilində bu tərtil kimi tərtil olaraq qeyd olunur. Hansı ki, bayaq qeyd etdiyi ki, tərtil elə bunların üçünü də əhatə edir. Hətta qeyd edirlər ki, misal vurulur, məsələn, bütün təhqiqlər tərtildir, amma bütün tərtillər təhqiq deyil. Bu, üç metodun üçünə də aid etmək olar. Sonuncu metod isə təhdir metodudur. Bu isə sürətli oxunuş nəzərdə tutulur. Təbii ki, burada diqqətə çatdırmaq lazımdır ki, sürətli oxunuş dedikdə pərakəndə sürətli oxunuş nəzərdə tutulur. Yəni, təcvid qaydaları, vəqif ibtida onun içərisində olmalıdır. Bəli, təcvid qaydalarına riayət etmək, təlflərin məxrəzlərinə düzgün şəkildə riayət etməklə oxunuş nəzərdə tutulur və ustadlar təzə Quran oxuyanlara və yaxud təcvid qaydalarına o qədər də bələd olmayan insanların bu tərzdə oxunuş oxunmasını tövsiyə etmirlər, çünki kifayət qədər nöqsanlara, səhvlərə yol verə bilərik. Əhsəntun. Və istənilən tərzdə oxunuşumuzdan asılı olmayaraq Allah Taala inşallah oxuduğumuz Quranı qəbul etsin. Amin, inşallah. Və bizləri Quranı oxuyub ona əməl eləyənlərdən. Amin. Biz də sizə yarışdan müvəffəqiyyət arzu edirik. Çox sağ olun. İnşallah. Bəli, əziz qarimiz bunu çatdırdı ki, ilk Quran oxuyanlara düzdür, çətin olsa belə Quranı ilk baxımından tərtillə oxumaq, avazla oxumaq daha gözəl oxunuşa səbəb ola bilir. Yəni, biz tələbələrimizə də bunu həmişə dərslərimizdə də onlayn dərslərimizdə də həmişə tövsiyə eləyirik və dərsləri ilə zatən tərtil qaydasında qoyuruq biz onlayn dərslərimizi belə desək ki, tələbə mütləq tərtillə Quran oxumalıdır, çünki təcvidi onda gözəl öyrənir. Bəli, əzizlər, keçid edirəm, bilirəm səbirsizliklə gözləyirsiniz, əziz hafizimiz ilə bir şirin söhbət edək və necə Quranı əzbərlədi, necə oldu, hafizi kullu Quran oldu, necə oldu ayələrin nömrələri ilə əzbərlədi, səhifələrin nömrələri ilə əzbərlədi. Səhifənin sağ tərəfi, sol tərəfi sual edəndə hamısın bilsin, bu necə baş verir? Bu möcüzədirmi? Yox, bu zəhmətdir. Bəli, Hacıcan, xoş gəlmişsiniz bir daha. Birinci sualım bundan ibarətdir ki, siz neçə yaşında Quranı əzbərlədiniz və neçə aya və yaxud da neçə ilə əzbərlədiniz? Bunu soruşardım sizdən. Mən, deməli, 12 yaşım olarkən Şəki Hafizi mədrəsəsinə imtihan verdim, qəbul oldum və 6 ay müddətinə Quranı tam əzbərləyib bitirdim.
Əlbəttə ki, yəni qəbul olduqda xüsusi kurslar var. Müəyyən kurslar var. O kursları biz keçdik. Yəni dini bilgilər, təcvid, yəni Quranı üzündən düzgün oxunuş. Tam təcvidi bildikdən sonra imtahan verdik. İmtahandan sonra da yəni hifz bölməsinə keçmək üçün əlavə bir ay ərzində, 10 gün ərzində belə bir əlavə bir imtahan hazırlığı bizə yəni, təyinlədilər. Hifzdən öncə birinci təcvid qaydaları bəli, və tərtib. Yeri gəlmişkən burdan Şəki Hafizlik Məktəbinin müəllim kollektivinə və tələbələrinə burdan salamlarımızı çatdırırıq. Çox sağ olun. Deməli, biz əzbərləməmişdən qabaq, məsələn, hansı ki səhifəni əzbərləməliyik, o səhifəni birinci üzdən tam mükəmməl sürətdə, yəni çaşmadan, hə, yəni heç bir ilişmə, yəni olmadan onu tam oxumağı bilməliyik. Oxuduqdan sonra ondan sonra əzbərə keçmək olar. O da əzbərdəki, yəni bir ayəni hissələrə bölüb əzbərləyirsən, ondan sonra İkinci ayəni əzbərləyəndə birinci ayəni yenə təkrarlayıb ikinci ayə birləşdirirsən, elə-elə xırda-xırda yəni birləşdirib səhifəni tam əzbərləyirik. Ancaq yəni bu əzbərləmək üçün səhifəni səlis oxumaq yəni vacibdir. Vacibdir. Yəni, yəni səlis oxumasan, əzbərləsən, o sənin yadında qalmayacaq. Aha. Yəni fikir dağınıq olur da, mən bunu bir var zehnim çalışır ki, bu həm təcvid qaydalarını öyrənim, həm sürətdə oxuyum və həm də hifz edim. Bu biraz çətindir. Bəli, yəni birinci növbədə yəni dil tam o ayələri səlis oxumalıdır. Yəni fikirləşməməlidir ayədə ki, bu yaqraudu, əqraudu, taqraudu, yəni belə şeylər. Yəni tam deməli 12 yaşında Hacıcan. Bəli, 12 yaşında imtahan verdim, daxil oldum. Neçə ay müddət çəkdi bu hifzlik? 3 ay kurs olurdu bizdə. Yəni dini bilgilər, dediyim kimi xırda surələr də var idi. Hətta onları biz əzbərləyirdik o 3 aylıq kursdakı. Ondan imtahan verirdik. Məsələn, Duha surəsindən aşağı Nəs surəsinə qədər o surələr, Nəbə surəsi, Fətih surəsi, Yasin surəsi, Ər-Rəhman surəsi. Yəni bunlardan bu 3 aylıq zəminə hazırlıq da, yəni bəli, bəli. Böyük bir işə giriş. Bəli. Onları imtahan verdikdən sonra İkinci dəfə hifz üçün biz imtahan verirdik. Ki 10 gün ərzində, hardasa bir ay ərzində bu müddətdə bizə səhifələr verirdilər və vaxt verirdilər. Ki bir saat, bir saat yarım əzbərləyib o səhifəni təhfil verməliydin. İndi o təhfil, yəni ən azı yarım səhifə, yarım səhifədən çox əzbərləməliydin. Yəni müəllim üçün onu danışmalıydın. Danışa bilməsən, indi çox güman ki, kəsilirdin. Yəni, neçə ay çəkdi Hacı konkret? Yəni, əvvəldən başladı, sona qədər? Əvvəldən sona qədər, yəni ilk 3 aylıq kurs oldu. 3 aylıq kursdan sonra haradasa bir ay hafizliyə təlim keçdik. Yəni, 4 ay sonra hazırlıq gördük. Ondan sonra hifzə birbaşa başladıq. Neçə ay çəkdi? O 6 ay müddətlə. 6 ay çəkdi. Bizdə yəni qrup var idi. Biz qrupa daxilanda haradasa 30-35 nəfər hafizlər qəbul olmuşdu qrupa. Orada il yarımada, bir il yarımada, 2 ilə də əzbərləyənlər var idi. Ancaq tam o 35 nəfər hamısı hafiz ola bilmədi. Axırda haradasa 18 nəfər, 17 nəfər qalmışdı. Yəni, əlbəttə çətin işdir də, yəni asan işdir. Yəni hətta yəni o İmtahanları keçdikdən sonra o hafizlik qrupunda oxuya-oxuya, yəni orada elə adam var, bacarmırdı. Yəni iradəsi zəif idi deyim, ya beyin götürmürdü, hifzi qəbulləmirdi. Yəni əlbəttə çox zəhmət tələb eləyir. Yəni biz olurdu ki, istirahat vaxtımızda da gedib oynamırdıq bizdə. Məsələn, uşaqlar çox idi kollektiv. Hafizlik bölməsində. Məsələn, əzbərləyənlər də var idi ki, onlar ayrı qrup idilər. İstirahat vaxtında top oynayırdılar. Nə bilim, hərə bir istirahat edirdi.
Yəni kim, yəni əzbərləmək istəyirsə, o zəhmət tələb eləyir. Yəni onu sən istirahət vaxtında biz oxuyurduq. Yəni o vaxtda bir səhifəni ya əzbərləyirdik 15 dəqiqə, 20 dəqiqə ya olurdu tam səlis oxumağı. Həcizan, siz azalırdıq. Yəni Quranı sual verəndə səhifəsi ilə, ayəsi ilə hansı surədir, hansı ayədir, neçənci səhifədədir, səhifənin sağında və solundadır. Bunu bu qaydada məlumatım var, bilirsiniz. Bunu hər kəs belə əzbərləyirdi, ya bu əlavə bir sizə bir üstünlük olaraq, yəni sən əlavə zəhmət çək bunu etmişdin? Hacı, bu Quranı əzbərləmək ayrı, məsələn, bir insan Quranı əzbər bilir, onun səhifəsi, ayəsi bunları bilməyə bilər, çünki o əlavə proqramlardır. Onu əzbərlədikdən sonra öz üzərində işləyirsən, müəyyən proqramlar var. O proqramlarla təyin edirsən səhifəni, sual verilən ayət səhifəni əvvəlidir, axırıdır, ortasıdır, hansı ayəsidir, bunları təyin edirsən. Yəni, əlbəttə o ayəsini tapmaq daha çətindir. Yəni, ən çətini elə ayəsini tapmaqdır. Surənin ayəsini tapmaqdır. Yəni, səhifəsini tapmaqdır. Asandır. Bunlar asandır, amma ən çətini elə ayəni tapmaqdır. Ki, onu, yəni, bir ay məşq eləməsən, yəni öz üzərində təkrar eləməsən, yaddan çıxır. Hə. Yəni, daim təkrar tələb eləyir o. Yaxşı bir söz dediniz. Təkrarlamasan, yaddan çıxır. Hifz etmək asandır, doğru mu? Bəli. Ondan çətini nədir? Yadda saxlamaq. Ondan çətini, əlbəttə, yadda saxlamaq. Nə etmək lazımdır? Sualım elə belədir. Nə etmək lazımdır ki, daha gözəl yadda saxlayaq biz? Ümumiyyətlə, bir hafiz çalışmalıdır ki, ən azı hər gün bir cüz təkərrasın. Bir cüz? Bəli, ən azı. Yəni, yadda qalmağını istəyirsə, hələ azı bir cüzdür. Yəni, normal istəyirsə, iki cüz, üç cüz. Yarış səviyyəli təkrar istəyirsə, günə 400, 500. Yarış səviyyəli istəyirsə. Bəli, yarış səviyyəli özə tam fərqlidir. Yəni, sən orada həm qulaq asmalısan surəyə, səhifələrə. Həm təcvid qaydalarını. Həm özün oxumalısan, həm də əzbər deməlisən. Bunlar hamısı insan beynində ayrı-ayrı şeylərdir. Məsələn, biri qulaqla qəbulləyirsən, yarışda da, müsabiqələrdə də sual verilənir. Məsələn, diqqətlə qulaq asırsan. Hansı ki, o səhifələrə sən tərtillə qulaq asmısansa, verilən sualda sənə bir o qədər şey olmayacaq, yəni çaşdırıcı olmayacaq. Çünki çox qulaq asmısan, qulaqla qəbulu yaxşıdır. Bəli, bəli. Sonra gözlə oxumaq da gözün yaddaşıdır. Bir də əzbər, gözün yaddaşı, belə ki, yəni əzbər oxuyanda ayələri gözümün qabağına gətirə bilirsən. Hansı daha çox önəmlidir, hacı? Göz yaddaşı mı, qulaq yaddaşı mı? Düzdür, hər ikisi şərtdir. Şərtdir olmağına. Məsələn, dünyada müsabiqələrdə olur ki, bəzən görürsünüz, gözü görməyən insanlardır, Quranı əzbər danışır. Onlar yəni, qulaq asmaqla onu əldə eləyirlər. Qulaq asmaqla əldə eləyirlər. Yəni, bunlar ikisi də əsasdır. Məsələn, sən oxuya bilirsinizsə, o demək deyil ki, qulaq asmayasınız. Qulaq asmaq mütləqdir. Çünki insan əzbərlədiyi səhifələrə, Qurana qulaq asmayanda onda hərfin məxrəcləri itir. Ləhcə baxırsan ki, ərəb ləhcəsindən çıxır. Başqa şeyə gedir. Bu da şərtdir. Bəli, əlbəttə. O vav hərfidir, fə hərfidir, qaf hərfidir. Bunların hamısını məxrəci ilə deməyəndə, məsələn, dünya müsabiqələrində böyük xal itkisi olur. Baxırsan ki, müsabiqədə səhvsiz verilən sualların hamısını oxumusan. Amma yer tutamırsan. Hifz bölümündə yer tuta bilmirsən, baxırsan nəyə görə yer tutamamısan, ya muğam oxumamısan, orada iki muğam, üç muğam gətirməlisən. Ya muğamda zəif olmuşsan, ya hərfin məxrəclərində, ya vəqfdə, ya da ləhcədə. Bir sözdən elmdir. Bəli, bəli. Hamı, bəzən çox adam düşünür ki, Quran oxumaq, açdın Quranı üzündən başladın oxumağa, avazdır, nə var ki burada oxumağa? Xeyr, elə deyil. Quranı ümumiyyətlə oxuyan özü onun batinin bilməlidir, onun vəqf ibtidasını bilməlidir, onun təcvid qaydalarını bilməlidir, onun muğamın bilməlidir. Muğamın bilə bilərsən bəzən, amma o fəsahət bölümün ola bilər, bilməyə bilərsən, ərəblər kimi oxumarsan, Quranın nazil olduğu kimi oxumarsan, bunlar hamısı yarışlarda bal itkisinə səbəb olur. Bəli, orada daha... Hacıcan,
Çox gələn suallardan biri də bundan ibarətdir ki, biz onlayn əzbər edə bilərikmi? Onlayn? Yəni, indi onlayn əsridir də, internet əsridir. Deyir ki, məsələn, müəllim, mən hifz dərsi almaq istəyirəm, amma onlayn olaraq bunu məşğul olmaq istəyirəm. Bu mümkündürmü? Əgər yəni, bir şəxs özü müraciət eləsə ki, mən onlayn əzbərləmək istəyirəm, yəni onda mümkündür. Çünki o özü bu işə ilk addım atır. Bir də var ki, mən müəllim olaraq bir tələbə dərsə gəlmək imkanı var, amma mən onu onlayna salıram. O tələbədə ola bilsin ki, o alınmasın. Çünki o addımı mən o atmır, mən atıram. Amma o özü tələbə gəlməyə heç cürə imkanı yoxdur. Onlayn üçün ilk addımı atırsa, deməli, onda alınacaq. Çünki o özü həvəssidir bu işə. Biraz çətin olacaq düzdür. Çünki əzbərləmək üçün əlavə bir yoldaş da olmağı daha yaxşıdır. Tək çətindir. Əlavə yoldaş olanda istər-istəməz ondan rəqabət aparırsan, əzbərlədiyin səhifəni müəllimə danışmazdan qabaq ona danışırsan, sən ona danışırsan yeni səhifəni, o sənə danışır, sonra müəllimə təhvil verirsən, o daha yaxşı olur. Amma olmasa da ki, mən dediyim kimi, yəni onlayna özü müraciət edibsə, o şəxsə alınar. Yəni mümkündür, yəni qarşı tərəf istəyərsə mümkündür. Bəli, o istəyərsə alınar. Həcəcan, bəs sən özün necə əzbərlədin, hansı metodla, gəl belə danışaq da, bilirəm ki, metodlar, fərqli metodlar var hifz məktəblərində. Siz öz şəxs olaraq, Quran hafizi olaraq hansı metodlardan istifadə etdiniz? Hansı metodla əzbərlədiniz? Mən özüm əzbərləməyim üçün, yəni, həqiqətən çox əziyyət çəkdim. Xırda surələr olurdu, məsələn, Nəsr surəsi var. Onu mən əzbərləyə bilmirdim bir günə. Nəsr surəsi? Bir gün əzbərləyə bilmirdim və özüm də narahat olurdum. Yəni, həmin elə əzbərləmək elə həmin andan başlayır. Ki, yəni, sən əzbərləyə bilməyib geri addım qoydunsa, deməli, sən hafiz olmayasın. Bəlkə Allah insana orada göstərir ki, bax, sən ki, Nəsr surəsi gələcəkdə Quran hafizi olacaqsan, bəli. Bax, Nəsr surəsini sən əzbərləyə bilmirsən, amma mən kömək olacam sənə bəli, və sən bəli. Bütün hafizi kulu Quran olacaqsan. Bəli, yəni siz onu əzbərləyə bilmirsinizsə, o demək deyil ki, geriyə addım atasın. Əksinə çox oxumaq, yəni orada Allahın lütfu olur sənə, yəni kömək olur. Hacı, hansı surədə Allahın məhz lütfün orada daha çox hiss eləmirsən? Əlbəttə, hamısı lütfdür. Amma olur da, məsələn, orada sən Allahın lütfün tam müşahidə eləmsən. Yadıva gəlirmi? Ümumiyyətlə, bütün surələr oxumuşuq, yəni əzbərləmişik. Orada lütf mənə elə gəlir. Yəni, elə bir surə yoxdur ki, mən fikirləşim ki, sırf bu surədə olub. Elə hamısında Allahın lütfi olub. Ancaq əziyyətimiz çox olub da. Yəni, əziyyət çəkməsən mümkün deyil. Kimsə fikirləşməsin ki, yatıb yuxuda səhər hafiz duracaq, o mümkün deyil. Əziyyət çəkməsin. Çünki əziyyət çəkdin, Allah sənə əziyyətin... Ləysəlin insani illə mə... Sağa. İnsan yalnız zəhmətlə qabağa gedir. Bəli, Hacıcan, bilirəm, əziz izləyicilərimizə də çox maraqlıdır sizinlə söhbət eləmək. Onlar üçün də doğrudan da bir hafiz həqiqətən də maraqlıdır. Və mənim üçün də həm maraq, həm dəyər. Siz buradasınız, bugün bizim verilişimizdəsiniz. Allah sizi qorusun. Amma təəssüflər olsun ki, verilişimizin vaxtı da sonlanır. Bəli, çox sağ olun. Dəyərli izləyicilərimiz, mən hər iki qarimizə və əziz hafizimizə minnətdarlığımı bildirirəm və ümid edirəm ki, inşallah Allah bizi də hafizlərdən qərar verəcək Allahın izni ilə istəyimiz bununla ibarətdir. Gələn verilişlərdə görüşmə ümidi ilə hər birinizi uca və əzəmətli Rəbbimə əmanət edirəm. Vəssəlamu aleykum və rəhmətullahi və bərəkətuhu.